Fevralın 26-sında Ana Haraya abidəsini ziyaret əvvəlki illərdən fərqli təşkil ediləcək. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qeyd olunub ki, hər il olduğu kimi bu ildə xalqımız Xocalı soyqırımı qurbanlarının unudulmaz və əziz xatirəsini böyük kədər və hüzünlə qeyd edəcək. Vətəndaşlarımız anın mərasiminə qatılacaqlar. Lakin bu zaman onların koronavirus infeksiyasına yoluxma riskinin çox olmasını və mövcud karantin rejiminin tələblərini nəzərə alaraq, bu il Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar paytaxtın Xətai rayonu ərazisində yerləşən abidəni ziyarət əvvəlki illərdən fərqli təşkil ediləcək. Belə ki, Ana Haraya abidəsini ziyarət etmək istəyən vətəndaşlar mütləq qaydada tibbi maskadan istifadə etməli və sosial məsafənin qorunması üçün 5 nəfərdən artıq qruplarda toplaşmamalıdırlar. Ona görə də vətəndaşlar abidənin ətrafına 5 nəfərli qruplarla daxil olmalı və dayanmadan ziyarətlərini başa vurub ərazidən çıxmalıdırlar. Abidənin ətrafında insanların toplaşması yol verilməzdir. Ziyarətə gələnlərin təhlükəsiz hərəkətlərini təmin etmə məqsədi ilə Ana Haraya abidəsi istiqamətində olan küçə və prospektlərdə nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Bu tələblər yalnız vətəndaşların sağlamlıqlarının və təhlükəsizliklərinin qorunması məqsədini daşıyır və əminik ki, ziyarətçilər anlayışla qarşılayacaqlar deyə məlumatda vurğulanıb.